Bu gün bayram günüdür. Adını xonça tutub sənə gələrəm oğul. Məzarına Allahdan dua dilərəm oğul. Sənsiz günün zillətin tək mən bilərəm oğul. Aç gözünü şəhid balam. Bu gün bayramdır axı. Sənə səməni qoyub lentini bağlamışam. Şəklini göz yaşımla hər gün qucaqlamışam. Papağını qoxlayıb göz üstə saxlamışam. Otağında daş divarlar hənirini soraqlar. Geri dönsən gələr bizə yenə çoxlu qonaqlar. Sən gedəndən qaralıbdı evdə bütün ocaqlar. Çarpayının üzərinə köynəyini sərmişəm. Sənin üçün bağçamızdan bənövşə də dərmişəm. Sənsiz mən də quru canam, elə sən də ölmüşəm. Xonçan qalıb əllərimdə, qərib balam, hardasan? Tufana mı düşüb ömrün? Borandasan, qardasan? Yol gözləyir nəmli gözüm. Niyə bəs uzaqdasan? Şəhid balam, qayıt geri. Bu gün bayramdır axı. Barışırlar bu günlərdə bir-birindən küsənlər. Şadlanırlar, sevinirlər, bayram tortu kəsənlər. Qərib balam, sən ananı intizarda qoymazdın. Bircə damla göz yaşıma dözəməzdin, qıymazdın. Bax, indi mən məzarını göz yaşımla yuyuram. Bu əzabı vücudumla zərrə-zərrə duyuram. Sənsiz gündə milyon dəfə ürəyimi oyuram. Şəhid balam, nakam balam, yer altında bu bayramın mübarək. Lalələrdən, nərgizlərdən açsın məzarın çiçək. Nə qədər ki nəfəsim var, bax, sənin də qoşayam. Bu məzarla, bu şəkillə həmişə baş-başayam. Həmişə baş-başayam.